Sentyabrın 17-sində Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Kürdəmir şəhərində Bayraq Meydanının açılışında iştirak edib. Dövlətimizin başçısına məlumat verildi ki, meydanda hündürlüyü 62 metr olan bayraq dirəyi ucaldırılıb. Dirəyin yerləşdiyi üst meydançada dövlət himninin, dövlət gerbinin və Azərbaycanın xəritəsinin təsvirləri yerləşdirilib. Burada prezident İlham Əliyevin dövlət bayrağı haqqında söylədiyi kəlam qızılı hərflərlə həkk olunub. Bayraq meydanının əhalinin asudə vaxtının səmərəli təşkili, dövlət rəmzlərinin təbliği və qəncə dəslinin dövlətçilik ənənələrinə sədaqət ruhu da tərbiyə edilməsi işinin yaxşılaşdırılması məqsədi ilə inşa olunub. Qeyd edildi ki, meydanın tikintisinə 2014-cü ildə başlanılıb. 5 hektar sahədə yerləşən Bayraq meydanının ərazisində geniş abadlıq quruculuq işləri görülüb. Fəvarələr quraşdırılıb. Meydanda Bayraq muzeyi inşa edilib. Rayon gənclərinin asuledə vaxtının və istirahətinin səmərəli təşkili məqsədi ilə gənclər kafesi inşa olunub. Burada həmçinin idman qurğuları meydançası, velosiped zolağı salınıb. Möhtəşəmliyi ilə diqqəti cəlb edən Bayraq meydanı Kürd əmirləri və rayona gələn qonaqların hər birinin qəlbində iftixar və qürur hissi oyadır. Bütövlükdə geniş yaşıllıq işlərinin aparıldığı kompleks, rayonda gedən abadlıq quruculuk tədbirlərinin ardıcıl xarakter aldığını nümayiş etdirir. Müasir səviyyədə inşa olunan bu meydan indi rayonun ən gözəl yerlərindən birinə çevrilib.